Selam aziz dostlar. Hemen size bir maraklı bir kombinasyon öğreteceğim. Ve oyun böyle başlıyor. E4. Ağlar oynayır E4. Karalar ise oynayır E5. Ağlar oynuyor at F3. Sonra ise ata Qara piyadaya hücum edir. Qara piyadanı qaralar belə qoruyurlar. Gəlirlər F6-ya. Amma at yenə də bu qara piyadanı vurur. Yəni F eləyir. Piyada isə o atı vurur. Ağ vəziri isə, ağların ağ vəziri isə gəlir H5-ə. H5-dən isə şah verir. Şah məcburdur qaçsın E7-yə. Sonra isə bu ağ vəzir gələcək, vuracaq E5-i və şah verəcək. Şah isə qaçacaq F7-yə. Sonra isə bizim bu ağ vəzirimiz gələcək, ağ filimiz gələcək cəlil 4, C4-də. Sonra şah verir. Şah qaçır bu dəfə günəş 6-ya. Vəzir gəlir F5-ə və yenə də şah verir. Şah məcburdur qaçsın H6-ya. Sonra isə bizim dəniz 2-dəki ağ piyadamız gəlir dəniz 4-ə. Sonra isə biz şah elan edirik. Çünki bizim ağ filimizin qabağı açıldı. Qayalar isə belə geçiş edirlər. Günəş 5. Sonra isə biz gələcəyik H4-ə. Və hücum edəcəyik qara piyadaya. Qara şah isə qaçacaq, gələcək günəş 7-yə. Sonra isə biz gəliririk F7-yə və şah veririk. Şah qaçır bu dəfə yenə də H6-ya. Sonra isə biz H4-dəki ağ piyadamızla H-G edirik və şahmat edirik.